Bakıda və Abşeron yarımadasında martın 25-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Baku TV Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, gecə və səhər yağış yağacağı, bəzi yerlərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə saatlarında 6-8, günorta saatlarında isə 11-14 dərəcə isti olacaq. Bölgələrimizə də yaxın 2-3 gün ərzində arabir yağış yağacaq, dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı olunur. Bəzi yerlərdə yağıntılar intensiv xarakterli olacaq. Arabir gücünün qərb küləyəcək. Tibbi meteoroloji proqnoza gəlincə martın 25-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün nisbətən əlverişlidir. Elvin Gülovlanoğlu, Baku TV.